Qarabağda bizim qardaşlarımız var. Qardaşlarımızın olduğu hər yerdə Türkiyə var. Oxu24.com trendə istinadən xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Ədalət və İnkişaf Partiyasının iclasında çıxış edərkən bildirib. O qeyd edib ki, Türkiyənin özünün yaratdığı bir raket belə yox idi. İndi bu raketləri özümüz hazırlayarak Qarabağa nə üçün getdik? Çünki orada bizim qardaşlarımız var. Qardaşlarımızın olduğu hər yerdə Türkiyə var, deyə Rəcəb Tayyip Erdoğan əlavə edib.